Jose Bernardo'nu bıçaqlayan kimdir? Ya 15 bıçaq zərbəsi dəyib. Hadisə nə üstündə olub? Bəzi saytlar hətta mənə ölüm xəbərimi də yaymışlar. Jose danışmaqda çətinlik çəkirdi. Qolumda kəsik, bıçaq kəsikləri var. Bir də ayağımda. Jose'nin qardaşı hələ də ölüm və qalım arasında mübarizə aparır. Qardaşımın vəziyyəti yaxşı deyil, reanimasiyadadır. Bəs həkimlər nə deyir? Sabahlar əməliyyat olunacaq. Jose'nin barmaqları amputasiya oluna bilər. Bu iki barmağımı hiss eləmirəm hal-hazırda. Bütün bunlar birazdan. Ötən gündən gündəmi zəbt edən məşhur komediya aktyoru Jose Bernardo'nun bıçaqlanma xəbəri ölkənin ən çox müzakirə olunan xəbərinə çevrildi. Hətta bəzi saytlar hadisə zamanı Jose Bernardo'nun öldüyü barədə məlumat dərc etdi. Bu haqda Jose ekskluziv olaraq Show News verilişinə açıqlama verdi. Gördüyünüz kimi sağ-salamatam, amma əfsus olsun ki, bəzi saytlar hətta mənə ölüm xəbərimi də yaymışlar. Amma gördüyünüz kimi şükür Allah, hər şey qaydasında. Sadəcə bir balaca qolumda kəsik, bıçaq kəsikləri var. Bir də ayağımda. Hansı nahiyyədədir? Bu hissədə, amma elə də çox deyil. Yəni, mübarək ayaq. Amma əsasən qolumda, inşallah da sabahlar əməliyyat olunacaq. Hadisə zamanı ən çox xəsarət alan Jose'nin qardaşı Rafael Hüseynovdur. Amma biraz qardaşımın vəziyyəti yaxşı deyil, reanimasiyadadır. Yəni 15 bıçaq zərbəsi dəyib və onlardan boğazına dəyib, ürəyinin altına dəyib və bir çox qarın nahiyələrində, yəni demək olar ki, bədəni deşik-deşikdir. Yəni. 15 bıçaq zərbəsi yəni az deyildi, ona görə... Ürəyinə dəyib, eləmi? Ürəyinin altına dəyib, Allah göstərib, Allah deyir, Allah saxlayanda saxlayır, yəni Allah göstərib ki, yəni, ürəyinin altından keçib, ürəyinə dəymir. Şükürlər olsun Allaha. Həkimlər nə deyir ümumiyyətlə bu barədə? Bax, indi qolum belə çox göm-göm göyərib. Bu iki barmağımı hiss eləmirəm hal-hazırda. Bu iki barmaq, demək olar, zədələnib, damar zədələnib. Ona görə yəni deyirlər ki, ola ehtimal var ki, yəni zədələnmə olsun barmaqları, yəni ümumiyyətlə işləməsin. Ona görə sabah inşallah əməliyyatı olacaq. İnşallah yaxşı olar yəni. Jose hadisənin təfərrüatlarını danışan zaman həyəcanını gizlədə bilmirdi. Hadisə çox güman ki, qısqanlıq zəminində baş verib. Qardaşımın sevgilisinin keçmiş həyat yoldaşı var. Artıq 2 illə yaxın da ayrılıblar. Amma yəqin görünür ki, qısqancılıq hələ də yəni istəyə qalb, onu görüb, mən bilən yəni qısqancılıq zəminində baş verib. Həyətdə idi, evdə idi, oturmuşdu qardaşım mən, bir də sevgilisi. Qardaşım nəsə qonşuya çıxmışdı nəsə almağa, instrument. O vaxtı səsini eşitdim qardaşımın. Qardaşımın səsini eşitdim, mənə çağırdı. Qapıya çıxanda görürüm, artıq qardaşım qan içindədir. Qan içindədir, qan aparır. Özümü itirmədim, həmin gördüm kim edib. Onunla başladıq, tutaşdıq, nəyəsə dalaşdıq, gördüm artıq bıçağı nə qədər necə vurmuşdu, hiss eləmirdim bıçaq izini. Sonra əlində bıçaq görəndən sonra biraz özümü itirdim. Sonradan qonşuların səs-küyü falan gəldi, ondan sonra qaçdı getdi. Yəni, hadisə belə baş verib. Evin həyətin qapısında güdürmüşlər. Neçə nəfər idilər? Bir nəfər idi, amma çox cənli cəsətli adam idi. Qardaşımın həyətində güdürdülər, gözləyirlər ki, bayrə çıxsın. Bayrə çıxmanı gözləyirlər, o ondan da istifadə edib başladılar yəni, məlum olan hadisənin yerinə yetirməyə. Jose'nin sözlərinə görə, hadisə onlar üçün gözlənilməz olduğundan ailəcə şok keçiriblər. Şükür Allah'a, yəni düşmənimiz yox, yəni heç kimə bugünə kimi pis eləməmiş, ona görə heç belə bir şey qətiyyən gözləmirdik. Yəni hamımız da yəni, şok idi ki, nə baş verir. Sonradan artıq məlum oldu ki, yəni hadisəni kim törədib və səbəbi nə idi. Amma şükür Allah'a, mən polislərimizə çox sağ ol deyirəm ki, dərhal reaksiya verdilər və şükür Allah'a ki, yəni həbs olunub həmin hadisəni törədən və inanıram ki, ədalətli nəticəni görəcək inşallah. Reanimasiyada idi hal-hazırda, amma artıq komadan çıxıb, bugünlərə özünə gələb ayılım, amma vəziyyətin yanı hal-hazırda həkimlər deyək ki, o ağırdır vəziyyətin yanı. Vəziyyət çox ağırdır.
bir daha yəni mənə görə narahat olan bütün tamaşaçılara, dostlarıma, hər kəsə, yəni inandırım ki, sizin telefonum dayanmır. Yəni gün açılandan telefonum zənglərlə gəlir və hamı narahatdır. Ona görə də hər kəsə təşəkkür eləmək istəyirəm və demək istəyirəm ki, narahat olmasınlar, hər şey qaydasındadır. İnsan çaşıb bir dəfə bıçaq zərbəsi var, amma 15 zərb bıçaq zərbəsi vurmaq bu yana birbaşa nə deməkdir? Yəni sırf öldürmək məqsədi ilə bunu edilmiş. Həmçində mənəm, onu dedim ki, bıçaq qoluma dəyəndən sonra hətta üzümə də bıçaq atdı, amma mən üzümü çəkdim. Yəni Allah saxladı ki, bıçaq belə yanından keçdi, üzümə dəymədi. Yəni bu insanın gözü qanla dolmuşdu. Yəni sırf məqsəd o idi ki, öldürsün də. Yəni burada başqa bir məqsəd mən görmürəm. Hal-hazırda tutulub həmişə? Bəli, hal-hazırda tutulub və istintak edir və inşallah inanıram ki, düzgün istintak edəcək və layiqli cəzasını alacaq.